Qənimət bəy, mənim şəxsən belə bir məlumatım yoxdur, amma mən heç nəyi istisna eləmirəm. Siz də vurguladığınız kimi indiyə qədər zaman-zaman ən müxtəlif təxribatlarla üzləşmişik, ən əsassız ittihamlarla üzləşmişik. Ona görə də bu hökumətdən özümə qarşı heç nəyi istisna etmirəm. Hər cür təxribat ola bilər və demək olar ki, hamısına da hazıram. Yeri gəlmişkən, hökumətin mənə və təmsil etdiyim komandaya o qərəzli münasibətini biz elə bu günlərdə 20 yanvarda da gördük. Bütün Azərbaycan xalqı, yüz minlərlə insan, mən bilirəm ki, həmin o canlı videoya baxıb, xəbərləri var ki, saatlarla məhz bizi saxladılar. Məhz mənimlə birlikdə hərəkət eləyən cəbhəçilərə qarşı müəyyən zorakılıq oldu, zorla bizi hissələrə ayırdılar və sonra da Xalq Cəbhəsinin fəallarından demək Anar Hüseynovu, Anar Ərkvanı 30 sutka müddətinə həbs elədilər. Guya orada o təxribat yaradıb, təxribat hansı ki bizə qarşı olub və bunun yüz minlərlə şahidi var və Müsəlman Birliyi Hərəkatının fəallarını da saxlayıblar. Heç bilmirəm onlara nə bəhanə irəli sürüblər, onlara qarşı ittiham nədən ibarətdir, amma onlar da inzibati qaydada həbs olunublar. Yəni, hətta 20 yanvar kimi bizim müqəddəs anım günündə də biz özümüzə qarşı o qərəzi görmüşük. Ona görə mən heç nəyi istisna eləmirəm. Mənim şəhid ailələrinə, Qarabağ qazilərinə, müharibə veteranlarına münasibətim o qədər bir mənalıdır ki, o qədər təmənnasızdır ki, bu məsələdə mən əminəm ki, hökumət heç bir obyektiv səhvimi tapa bilməz mən. Çünki bu mənim içdən gələn münasibətimdir. Bəlkə də o gənclik dövründə özüm də könüllü kimi bu prosesdə iştirak eləmişəm, ona görə deyim. Bütün mənalarda mən o təbəqələrin həddindən artıq özümə çox doğma bilirəm. Onların bütün problemlərini öz problemim kimi bilirəm. Gəlin biz bir xatırlayaq. Məsələn, şəhid ailələrinə verilən o təhqiramiz 11 min manat qan pulu. Onu uzun illər İlham Əliyev hakimiyyəti vermirdilər. Və şəhid anaları, yadınıza salıram, əziz həmvətənlər, biraz hisslərimizi, yaddaşımızı təzələyək. Gəlib prezident aparatının qarşısında aksiyalar keçirirdilər. Onların qollarını vururdular. O 11 min manatı da, hansı ki o təhqiramizdir, igid bir övlad itirmiş anaya 11 min manat sığorta pulu verirsən. El arasında qan pulu deyilir. Onu da vermirdilər. Biz də miting meydanlarından bu tələbi irəli sürürdük. Biz sosial şəbəkələrdən bu tələbi irəli sürürdük. Biz dəfələrlə, mənim onlarla çıxışlarım var ki, baxın 97-ci ildən sonra qiymətlər Azərbaycanda nə qədər artıb. Elə bir şey varmı ki, onun qiyməti artmayıb? Təkcə insan həyatının Azərbaycan hakimiyyətinin gözündə qiyməti artmayıb. Necə 97-ci ildə 11 min manat müəyyənləşdiriblər, indi də 11 min manatdır. Onu biz çətinliklə, mübarizə ilə neçə ildən sonra şəhid ailələrinə verdirə bildik. Amma çox təəssüf ki, şəhid valideynlərinin çoxu o vaxta qədər yaşamadılar. Onlar yoxsulluq içində dünyalarını dəyişdilər. Sinələrində dağ, özləri də yoxsulluq içində, hökumətin bu namərd davranışına görə onlar yoxsul daxmalarda öz dünyalarını dəyişdilər. Amma bizim mövqeyimiz göz qabağında. Siz, əziz həmvətənlərim, şahid deyilsinizmi ki, mən hər fürsətdə Ukraynadan, Rusiyadan misallar gətirirəm. Nəyə görə? Bütün iqtisadiyyatı darmadağın edilmiş Ukrayna, ölən hərbçisinə 500 min dollardan artıq sığorta, yəni qan pulu vəd edir və verir. Rusiya, bu işğalçı, anti-insani rejim və trilyon dollardan artıq itkisi olan bu rejim özünün hərbçisinə 100 min dollardan artıq ölüsünə görə ailəsinə kompensasiya, qan pulu, sığorta, nə desəz olar, verir. Amma Azərbaycanda bu 6500 dollardır. Bunun davasını biz aparmırıq mı? Yəni, axırıncı dəfə bu 15%-lik əlləri əsərsə Azərbaycan xalqına ancaq onu rəva gördülər. Qiymətlər 40-45% artıb, 15% müavinətləri, pensiyaları, bəzi təbəqələrin maaşlarını artırdılar. Onun davasını kim apardı? Mən sizin qarşınızda bu barədə danışıb demirdimmi ki, ayıbdır bizə bir millət kimi ki, şəhid ailəsinə dünənə qədər verilən 500 manatı bugün 600 manat eləyib, siz hansı əsasla özünüzü rahatladırsınız? Necə vicdanınız buna yol verir? O cür igid övlad itirmiş valideynə siz indiki qiymətlərlə 600 manat aylıq müavinət verirsiniz. Üstəlik də minnət qoyub onun adını da prezident təqaüd edirsiniz. Bunun davasını biz aparmırıq mı? Bəs o qazilərin, veteranların
davasını kimdir aparan? Elə axırıncı dəfə veteranları kənarda qoymadılar mı? Bəs o veteranlara o 80 manatı verirdilər mi? Bəs o 2-ci Qarabağ savaşından sonra hərbçilərin 2 qat əmək haqlarını kəsən kim idi və onu hərbçiləri müdafiə edən kim idi? Qazilərimizə axırıncı dəfə təsəvvürlüyün 3-cü qrup Qarabağ əhalisinin 300 manat müavinəti cəmi 10% artırıb 330 manat ediblər. İkinci qrupdan 350 manatı cəmi 50 manat artırıb 400 manat ediblər. Üçüncü qrup, faktiki bütün həyat funksiyasını itirmiş adam, onu 400 manatdan 500 manata qaldırıblar. Birinci qrupda, bəli. Ona görə də, əzizən vətənlər, bunların hökumətin bax münasibəti budur. Bizim münasibətimizi də siz ən azı eşidirsiniz. Ən azı bu YouTube-da, Facebook-da, Instagram-da, başqa platformalarda məni eşidən həmvətənlərimiz görürlər ki, neçə illərdir ki, mən şəxsən və ətrafımda olan komanda ilə birlikdə məhz şəhid ailələrinin, qazilərin, veteranların haqqını bu hökumətdən tələb edirəm. Hər yerdə tələb edirəm. Bəs o qazilər intihar həddinə çatdırılanda, onlar çarəsizlikdən, baxımsızlıqdan özünü öldürəndə onlara sahib çıxan, onların hər dəfə bu harayını Azərbaycan cəmiyyətinə çatdıran və buna görə hökumətdən izahat tələb edən kimdir? Biz deyilikmi, əzizən vətənlər? Elə bu günlərdə bir ilin ərzində Azərbaycan ordusunda 158 nəfər itki ilə bağlı həyəcan təbili çalıb, hökumətdən bunun izahatını tələb edən biz deyilikmi? Bəli, həmin o sentyabr döyüşləri ilə bağlı da bizim mövqeyimiz birbaşa həmin o şəhid ailələrinin və qazilərinin marağından çıxış edirdi. Biz nə dedik? Dedik ki, demirsiniz ki, onsuz da sərhəddə delimitasiya olunmuyub və delimitasiya və demarkasiya olanda, yəni əvvəlcə xəritə ilə sərhədlər müəyyənləşib, sonra da real həyatda müəyyənləşəndə sərhədlər, əgər bizim əlimizdə Ermənistanın sayılan ərazi varsa onu qaytaracağıq, Ermənistanın da əlində bu gündə 7-8 Azərbaycan kəndi var, onları qaytarmalıdırlar. Bunu siz deyirsiniz. Bunu siz deyirsinizsə və delimitasiyaya hazırsınızsa, nə mənası var 80 nəfərdən artıq 87 nəfər şəhid verib hansısa təpələri götürməyə, hansı ki, o bizim torpaqdırsa, onsuz onu erməni bizə verəcək. Məcburdur. Necə ki, bizim obri kəndləri. Bəs Qazaxın kəndləri üçün niyə vuruşmuruq? Onsuz da verəcəklər ona görə. Naxçıvandakı kənd üçün, Kərki üçün niyə vuruşmuruq? Çünki bilirik ki, delimitasiya zamanı veriləcək. O cümlədən Ermənistanın da bizdən umduğu ərazilər var. Delimitasiya zamanı hərə o sərhəddə əməl eləyəcək. Yəni, o yüksəklik bizimdirsə, onsuz da bizim olacaq, veriləcək. Yox, bizim sayılmırsa xəritə ilə, indi o 80-90 itkini, o gəncəcik övladımızı şəhid eləyib, tutduğumuz ərazini biz 6 aydan, 1 ildən sonra boşaltmalı olacaq. Mən bunun izahatını tələb edəmişəm hökumətdən. O cümlədən, dinc dövrdə 22 nəfər ordumuzda özünü öldürmə həddinə çatıb. Nəyə görə? 18-20 yaş arasında gənclər qalib orduda nəyə görə özlərini öldürmək məcburiyyətində qalmalıdırlar? Hansı şərait yaradılıb olaraq? Mən bunların izahatını istəyirəm bu hökumətdən. İndi hökumət hansı haqla, hansı mənəvi haqla o adamlara gedib deyəcək ki, illərlə yorulmadan həyatını, azadlığını, sağlamlığını riskə atıb bizdən sizin mənafiyyələri tələb eləyən adamlara qarşı gedin, siz filan təxribat eləyin. Bilirsiniz, mən heç nəyi istisna eləmirəm. Buradan açıq bunu bəyan eləyim ki, heç kimdə bunun kompleksini yaşamasın. Nə Azərbaycanın ayrı-ayrı regionları, nə ayrı-ayrı təbəqələri. Azərbaycanda elə bir qəddar bir, haqsız bir rejim var ki, bütün təbəqələrdən və bütün regionlardan özünə əlaltı tapa bilər və onu istənilən xoş olmayan məqsədlərlə istifadə edə bilər. Əgər mənim doğmaca əmim oğlunu ələ alıb mənə qarşı istifadə edə biliblərsə, deməli mən heç bir təbəqədən hansısa nümayəndələrin ələ alına biləcəyini istisna edə bilmərəm. Ola bilər belə bir şey. Amma bəs axı xalq görür, əksəriyyət görür axı. Əksəriyyət görür ki, İlham Əliyevin o şəhid ailəsinə münasibəti necədir? Qaziyə, veterana münasibəti necədir? Əli Kərimlinin həmin şəhid ailəsinə, qaziyə, veterana münasibəti necədir? Ona görə də hesab eləyirəm ki, hökumətin belə bir növbəti səhv bir planı varsa, o da suya düşəcək. Heç bir şeyə nail ola bilməzlər. Hansısa dediyim kimi, istisna eləmirəm ki, bir neçə nəfər adamla hansısa təxribatlar törədə bilərlər. Amma o həssas təbəqələr,
bizim bütün ömür boyu, mən indi demirəm ki bunu hər fürsətdə deyirəm, ömür boyu borcu olduğumuz, qarşısında baş əydiyimiz, torpaqlarımızın azad olunması üçün ya övladını, ya canının bir parçasını itirmiş həmin o təbəqələr, yəni şəhid ailələri, qazilər, mən veteranları da daxil edirəm bura. O adamlar mənim hər zaman xüsusi diqqətimdə olan bir təbəqədir. Mən bütün siyasi fəaliyyətimdə onların hüquqlarının qorunmasını prioritet saymışam. İndi yox, illər öncə, 10 illər öncə, bütün zamanlarda bu məsələni mən prioritet saymışam. Ona görə də hesab edirəm ki, növbəti bir uğursuz hərəkət olar hökumət tərəfindən. Yaxşı olar ki, cəhd eləməsinlər. Xüsusən də siz indi bu planı ifşa eləyəndən sonra ümumiyyətlə bu planı gerçəkləşdirmək ümumiyyətlə axmaqlıq olar. Cəhd eləməsinlər. Bizim davamız haq davasıdır. Biz millətimizin bütün təbəqələrinin haq və hüquqlarından yana bu yola çıxmışıq və istənilən məhrumiyyəti, təxribatı onun nəticələrində onsuz gözə almışıq.